Əziz şagirdlər, müraciətimi ondan başlayayım ki, kim sizə riyaziyyat çətindir desə inanmayın. Riyaziyyat son dərəcə məntiqli və sistemli bir elmdir. Məntiq və sistem varsa, öyrənmə çətin ola bilməz. Sistemlidir deyə riyaziyyat dəqiqliyi ardıcıllığı sevir. Bir də səhv edəndə geri çəkilməyənləri, səhvi üzərində öyrənənləri sevir. Lab kompüter oyunlarındakı kimi. Yadınıza salın, virtual oyunda hər hansı maniyəni keçməyəndə nə edirsiniz? Oyunu yarımçıq qoyursunuz, mən bacarmadım deyirsiniz, yoxsa o maniyəni daha sərrast keçmək üçün dəfələrlə cəhd edirsiniz? Maniyəni keçməyincə rahatlıq tapmırsınız. Finişə çatanda isə məmnun-məmnun gülümsəyirsiniz, düzdür? Elə birinci məsləhətim də bu barədədir. Həll edə bilmədiyiniz məsələyə rast gələndə geri çəkilməyin, özünüzü oyunçu kimi hiss edin. Sizə ikinci məsləhətim, beynin öyrənmə xüsusiyyətlərini əsaslanaraq öyrənin. Əgər hansısa məsələ hələ də sizə ram olmursa, onu kənara qoyub digər məsələni həll edin. Sonra yenidən alınmaya məsələyə qayıdın. Siz başqa məsələni həll edincə, beyninizin bir yüşəsi hələ də alınmayan məsələ üzərində başlandıracaq və siz yenidən ona baxanda xeyli şey aydın olacaq. İpə sapa yatmayan məsələni gecə oxuyub səhər duranda yenidən nəzərə keçirmək də işinizə yarayacaq. Üçüncü demək istədiyim odur ki, riyaziyyat təxəyyülümüzlə sıx bağlıdır. Məsələni həll etməzdən əvvəl onu təsəvvür etmək vacibdir. Şəkil, sxem çəkmək həll etmə prosesini asanlaşdırır. 4. Əvvəl öyrəndiklərinizi unutmamaq üçün çox səmərəli bir üsul var. Onu da qeyd edim ki, bəli, unutmaq da heyf ki, beynimizin xüsusiyyətlərindəndir. Hər dəfə yeni mövzuya aid bir neçə məsələ həll etdikdən sonra 4-5 mövzu geriyə qayıdıb, köhnə mövzudan mürəkkəb bir məsələni təkrar həll edin. 3-4 dəqiqə vaxtınız gedəcək, amma əvəzində isə öyrəndiklərinizi möhkəmlədəcəksiniz. 5. Unutmayın ki, riyaziyyat sadə riyazi vərdişlərin kombinasiyasından ibarətdir. Uzun riyazi ifadəni sadələşdirmək, kəsir, qüvvət, çoxhədli, kök və s. ilə işləmək vərdişləri tələb edir. Odur ki, təməl vərdişlərə diqqət ayırın. Onu da yadda saxlayın ki, riyaziyyatı müstəqil öyrənən şəxslərdə möhkəm intizam və güclü özünə inam formalaşır. Bir də ki, bu lentə baxın. Sizcə onu uzunluğu boyunca ortadan kəssək nə olunar? Bu formada burulub ucları yapışdırılmış kağız lenti hazırlayın. Qayçı ilə tən ortadan uzunluğu boyu kəsin. Alınan fiqur sizi təcrübləndirdisə, Möbius lenti, sonra Möbius nərdivanı barədə oxuyun. Hələlik, sizin riyaziyyat müəlliminiz.